Ötən gün Şimal regionuna səfər çərçivəsində Amerika Birləşmiş Ştatları dövlət katibinin Avropa və Asiya məsələləri üzrə köməkçisinin müavini George Kent və Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki səfiri Örül Litzenberger, Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevlə görüşdükdən sonra Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyinin rayonun 1-ci Nücədi kəndindəki təlim mərkəzində olublar. Burada təsərrüfat sahibi ilə görüşən qonaqlar alma bağlarının salınması texnologiyası ilə tanış olublar. Qonaqlara yeni alma sortlarının alınması, meyvə tinglərinin yetişdirilməsi, calağaltıların artırılması üsullarından danışılıb. Bunlarla o tarladakı da sahədəkilərin fərqi nədir? Bu işçilərdir, oradakılar avqustdan ilə. Qonaqlara calaq vurma texnologiyasından bəhs edən bağçılar calaq işləri zamanı istifadə olunan alətlərin necə düzgün seçilməsindən, calağın hansı üsullarla aparılmasından danışıblar. Daha sonra yenicə çiçək açan alma bağlarında olan Amerikalı diplomatlar məhsulun bol olması üçün görülən işlərlə maraqlanıblar. Ənənəvi ağaclarda çox uzun olduğuna görə su daha çox tələb eləyir, ona qulluq daha əziyyətlidir, çətindir, yığmaqdır və s. budamaq və s. və s. qulluqlar və s. The blossoms are beautiful. Çiçəklər çox gözəldir. Tam belə gəldiyiniz vaxt uğurlu bir vaxt olub. Actually, the right time. Bir də məhsul vaxtı gələr.